İran rejiminə sadəcə xatırlatdı ki, cəriyəndə ol günəm, orada çoxlu Azərbaycanlılar var, yəni yaşadığımız Bəli. İranda. İndi bu bizim üçün, bilirsiniz bu nə deməkdir? Bu eyni zamanda həm də Rəcəb Tayyib Erdoğan bu ifadəsi ilə Güney Azərbaycana dəstək verdi. Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan'ın açıqlaması Güney Azərbaycan üçün böyük bir stimuldur. Bu sözleri Kanal 13 müsahibəsində SMTV'nin rəhbəri jurnalist Cavad İsmail Bəyli deyib. Ötən gün jurnalist Sevil Nuriyevanın sualını cavablandıran Erdoğan bu sözleri deyib. İran Azərbaycanı hədəf seçə bilməz. Çünki bugün İranda yaşayan Azərbaycanlıların sayı göz qabağındadır. Cavad İsmail Bəyli bu sözlerin İranın Azərbaycanı müharibə ilə təhdid etməsinə böyük bir cevap olduğunu deyib. Siz görəcəksiniz ki, bundan sonraki addımlar doğrudur. Yəni, müsbətə doğru gedəcək. İran bunlara görə təzyiq göstərəcək. İran hələlik rəsmi bu məsələyə münasibət bildirmir. İran xəfiyyə orqanlarla bağlı olan bir neçə saytların mən fikirlərini oxudum. Çox ədəbsiz və tərbiyəsizcəsinə hər zaman olduğu kimi Rəcəb Tayyib Erdoğan unvanına toxinamiz, yəni təhqir edici ifadələrlə yazıblar ki, yəni bunu belə bir ifadə var ki, deməli Güney Azərbaycan və orada yaşayanlar bəllidir ki, bir daha da Rəcəb Tayyib Erdoğanın dərsini verməlidir. Yəni onlar məsələni başqa bir formada fonu dəyişirlər, başqa bir formada. Əlbəttə, aynı məsələ. Bəli, yəni bu halbuki hər kəs bilir ki, yəni bu Güney Azərbaycan üçün göydən düşmə bir ifadədir. Güney Azərbaycan bu sual var idi. Hətta mənim özümə də dəfələrlə bu sualı verirdilər ki, Türkiyə nədən bizə dəstək vermir? Yəni açıq formada. Yaxşı. Bundan böyük açıq dəstək olar mı? Bu yəni, təsəvvür eləyin ki, yəni baxın bəlkə bunu biz nə qədər əziyyət çəksəydik, zəhmət çəksəydik buna çata bilməzdik. Amma bu elə sanki məsələ möcüzə kimi bir məsələdir bizə. Çünki bu Güney Azərbaycana ruh verir. Bu Güney Azərbaycan o Rəcəb Tayyib Erdoğanın o ifadə ilə ki, məsələn, İranı təhdid edir ki, baxın, biz orada türklər, hələ sayı daha çox türklər orada yaşayır və sizi elə onlar, o anlamı nədir? Yəni, Azərbaycandan qabaq sizi onlar ələk vələ ilə. Onun üçün, və bu da çox rahat bir şəkildə və bu, məsələn, filan gömrükdən maşın keçdi gözümüzü yumaq, nə bilim, ərzaq verdilər Ermənistana gözümüzü yumaq, bu o məsələ deyil. Bu bir təsəvvür eləyin ki, məsələn, mənim bir qonşum var. O qonşum istəyir, gedə mənim qardaşımdan davə eləyər. Çünki mənim qonşumdur deyə mən durub baxmayacağım ki, ona görə Güney Azərbaycan bu məsələdir. Əgər dava olarsa, İran bu yanlış addımları atarsa, ki hələ də soyuya bilmir, qəbul eləyə bilmir ki, Azərbaycan bunlara qarşı bu hərəkətlənilir. Ona görə bu savaş məsələsini gündəmdə saxlayırlar. Yəni, ən azından bir psixoloji təzyiq də olsa bu gündəmdədir, düşmür. Hər gün bir yazı yazırlar ki, yəni bunun axırı savaşla bitəcək. Yoxsa Azərbaycan bu formada yerində oturası deyil. Onların fikirləridir. Ona görə onun müqabilində, məsələn, Güney Azərbaycanın belə bu formada gündəmə gəlməsi kəsinliklə zarafat götürən bir şey deyil. Və bilirlər ki, doğrudan da daxili bir savaş düşərək Təbrizə növbə çatmaz. Tehranda yaşayan o milliyyətçilər, Tehranda yaşayan türklər. İndi bir çoxları, məsələn, yanlış bir ifadələr var. Deyir ki, tamam da, yəni, əgər bir millət öz dilini ala bilmirsə, o Azərbaycana necə yardım eləyə bilər? Mən bu sosial şəbəkələrdə görürəm. Yanlış ifadələrdir bunlar. O mərhələ ki, lazım həll edici mərhələdə millət var. Millət səhnədədir və ona görə də, mənə görə bizim soydaşlarımız bu məsələdə kifayət qədər də öz güclərini ortaya qoyublar.